Axır ki mən bunları tapdım. Frambiniləri nəhayət ki axtarıb tapa bildim. Rahat marketdən əldə eləmişəm. İki dadda almışam. Biri sadə südlü şokoladda, biri isə tünd şokoladda. Amma nədənsə indi ürəyim belə südlü şokolad istəyir. Gəlin birlikdə dadına baxaq. Araşdırması çox gözəl. Bir многослойное удовольствие. Wow, indi gəlin birlikdə baxaq. İlk dəfə sınayıram. İstəyərdim ki, sizinlə birlikdə dadına baxaq. Premium dad, premium desert axtarırsınızsa, Frambinini mütləq sınayın. Moruq həm şirindir, həm turş məzəli. Şokolad çox dadlıdır. Çox bəyəndim bu şokoladı və ümumiyyətlə çox bəyəndim bu dadı. Məncə yay aylarında da çox gözəl və çox ləzzətli desert ola bilər. Siz də mənim kimi maraqlı, dadlı dadları dadmaq istəyirsinizsə, məncə Frambinini əldə edib sınamaq olar.